Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident Administrasiyasının və Azərbaycan Milli Elmlər Akademiyasının sabiq rəhbəri Ramiz Mehdiyevin kürəkəni İlham Əli Səftəroğlu Əliyev barəsində məhkəmə iddiası qaldırılıb. Belə ki, İlham Əliyevə qarşı qaldırılan məhkəmə iddiası ilə bağlı avqust ayının 16-sında Bakı Kommersiya Məhkəməsində hakim Emin Əliyevin sədrliyi ilə hazırlıq iclası keçirilib. Növbəti məhkəmə iclası sentyabrın 1-nə təyin edilib. Məhkəmə iddiasının müqavilənin ləğv olunması ilə bağlı olduğu bildirilir. Qeyd edək ki, Ramiz Mehdiyevin kürəkəninə qarşı iddia İbrahimov Mənsur Nemətulloğlu tərəfindən qaldırılıb. Məhkəmə prosesində maraqlı şəxs kimi dostluq MK-MMC adlı şirkətdə iştirak edib. Məlumat üçün bildirək ki, İlham Əliyev Azərbaycan Milli Məclisinin 4-cü və 5-ci çağırış deputatı olub. Mehdiyevin kürəkəni həm 2010, həm də 2015-ci illərdə 56 saylı Xaçmaz kənd seçki dairəsindən millət vəkili seçilib. Məhkəmədə maraqlı tərəf kimi iştirak edən dostluq MK-MMC-də İlham Əliyev deputat seçildikdən qısa müddət sonra Şabran rayonunun Gəndob kəndində qeydiyyata alınıb. Məlumat üçün bildirək ki, 2 il əvvəl 18 avqust 2020-ci il tarixdə ölkədə sərt karantin rejiminin olmasına baxmayaraq İlham Əliyev qızına toy mərasimi keçirib. Ramiz Mehdiyevin və tanınmış şəxslərin iştirak etdiyi toy mərasimi mətbuatda və sosial şəbəkələrdə geniş müzakirə mövzusu olub. İlham Əliyev isə karantin qaydalarını pozduğu üçün Abşeron rayon məhkəməsinin qərarı ilə 15 sutka həbs edilib. Kəlbəcər və Laçın rayonlarında 62 kilometrdən çox yeni təminat yolları çəkilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Kəlbəcər və Laçın rayonlarında Azərbaycan ordusunun bölmələri tərəfindən aparılan dəqiqləşdirmələr nəticəsində nəzarətə götürülən bir sıra strateji əhəmiyyətli hakim yüksəkliklərdə mühəndis təminatı üzrə tapşırıqların icrası davam etdirilir. Mühəndis qoşunlarının digər dövlət qurumları ilə qarşılıqlı fəaliyyəti nəticəsində mürəkkəb relyefli, o cümlədən çətin keçilən qayalıq ərazilərdə bölmələrin fəaliyyətini təmin etmək məqsədi ilə ümumilikdə 62 kilometrdən çox yeni təminat yolları çəkilib. Azad edilən ərazi və hakim yüksəkliklərdə mühəndis təminatı üzrə həyata keçirilən zəruri tədbirlər yüksək peşəkarlıqla yerinə yetirilir. Ermənilər 30 il əvvəl Qarabağa işğal etdikləri yaşayış məntəqələrinə necə soxulmuşdularsa, bu gün də eyni vəhşiliklə ərazini tərk edirlər. Bu qədər zaman keçsə də, uzun illər ötsə də dəyişməyən tək şey erməni xislətidir. APA-ya istinadla xəbər veririk ki, Laçında olmuş çəkiliş qrupu ermənilərin 30 ildən sonra ərazini tərk edərkən törətdiyi vəhşilikləri lentə alıb. Rusiya sülhməramlı qüvvələrinin müvəqqəti nəzarət etdiyi ərazilərdə qeyri-qanuni məskunlaşmış ermənilər bugün Azərbaycan dövlətinin, Azərbaycan prezidenti İlham Əliyevin təkidi nəticəsində torpaqları tərk etmək məcburiyyətində qalıblar. Lakin ermənilər əraziləri işğal edəndə etdikləri kimi hər yeri söküb dağıdıb, yandırıb ərazidən çıxırlar. Laçın şəhəri və Zabux kəndini yandırmaq cəhdinin qarşısı alınan ermənilər yol kənarındakı ərazilərə, otlaq sahələrinə və yaşıllıqlara od vurub. Məqsədləri alovun geniş miqyas alaraq meşələrə, dağlara yayılması olub. Lakin yanğının vaxtında söndürülməsi təbii fəlakətin qarşısını alıb. Bundan əlavə ermənilər xislətlərinə uyğun davranaraq qeyri-qanuni məskunlaşdıqları Laçın şəhərində, Zabux və Sus kəndlərində yaxınlarının məzarlarını qazıb meyitləri özləri ilə aparırlar. Ərazidəki su elektrik stansiyası da vandalizmə məruz qalıb. Rusiya sülhməramlılarının nəzarəti altında olan bu ərazilərdə tikililər, evlər, kommunikasiya xətləri, elektrik dirəkləri, naqillər sökülür. Yollar, borular və körpülər isə dağıdılıb. Ermənilər Kəlbəcərdə, Ağdamda olduğu kimi Laçını da özlərinə layiq izlər qoyaraq tərk edirlər. Masallı rayonunda dağlıq ərazidəki yanğının söndürülməsinə helikopterlər cəlb olunub. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Nazirliyin 112 qaynar telefon xəttinə Masallı rayonunun Qəriblər kəndi yaxınlığında mürəkkəb relyefli dağlıq ərazidə yanğın baş verməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış üzrə cəlb olunub. Yanğın söndürmə işlərini sürətləndirmək və daha geniş əraziyə yayılmasının qarşısını almaq məqsədi ilə yanğınla mübarizə tədbirlərinə əlavə olaraq Nazirliyin Mülki Müdafiə Qoşunları, Xüsusi Riskli Xilasetmə Xidməti, Cənub Regional Mərkəzinin müvafiq qüvvələri və aviasiya dəstəsinin 2 ədəd helikopteri cəlb olunub. Hazırda yanğın söndürmə işləri davam etdirilir.
Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ölkənin ilk ödənişli yolunu bu ilin sonuna kimi istifadəyə verməyi planlaşdırır. Bunu qurumun idarə heyətinin sədri Salih Məmmədov Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarındakı yol infrastrukturu layihələrinə cəlb edilməsi üçün alınmış yol texnikası və maşın mexanizmlərinin təqdimatında deyib. Onun sözlərinə görə yolun tikintisi başa çatmaq üzrədir. Yolda cəmi 27 kilometr asfaltlanmamış hissə qalır. Hazırda ödəniş üçün turniketlərin qoyulması işi aparılır. Eyni zamanda yolla hərəkət edəcək ağır tonnajlı maşınların müəyyənləşdirilməsi üçün tərəzilər quraşdırılır. Yəqin ki, bu ilin sonuna kimi yolun istismara verilməsinə dair üzərimizə götürdüyümüz öhdəliyi yerinə yetirəcəyik, deyə o əlavə edib. Xankəndidə baş verən partlayışın səbəbi bəlli olub. Belə ki, buna səbəb kimi Tigran Meds küçəsi 20 ünvanında yerləşən oksigen avadanlığı sexində yanğının baş verməsi olub. Yanğın nəticəsində yüksək təzyiqli silindirlər partlayıb. Xilas edicilər qismən təcrid işləri həyata keçiriblər. Ermənistan Rusiya Xarici İşlər Nazirliyinin notasına cavab verib. Ermənistan kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə Ermənistanın Xarici İşlər Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, notanın məzmunu daxili diplomatik yazışmanın tərkib hissəsidir. Ona görə də nazirlik mətnin dərcini düzgün hesab etmir. Xatırladaq ki, avqustun 14-də İrəvanda sürməli ticarət mərkəzində baş verən partlayışda Rusiya ittiham olunmuşdu. Bu səbəbdən rəsmi Moskva İrəvana nota vermişdi. Xəbər verdiyimiz kimi iyulun 7-sində İrəvanın Ümumi Yuridistika Məhkəməsində hakim Vahe Misakyanın sədirliyi ilə Ermənistanın 3-cü prezidenti, hərbi cani Seyir Sakisyan və digərlərinin işi üzrə keçirilməli olan məhkəmə iclası təxirə salınmışdı. Şahidlərin dindirilməsi növbəti iclasa təyin edilsə də, dəvət olunan şahidlərdən heç biri məhkəməyə gəlməyib. Növbəti iclas isə bugün, avqustun 25-də keçirilib. Daha doğrusu, Seyir Sakisyanın məhkəmə zalına gəldikdən sonra əsas şahid iclasda iştirak etmədiyi üçün məhkəmə yenidən təxirə salınıb. Maraqlıdır ki, hərbi cani jurnalistlərin Zabux və Laçınla bağlı son olaylara dair suallarına cavabsız qoyaraq maşınına minib ərazidən uzaqlaşıb. Sosial şəbəkələrin erməni segmentində müzakirələrə səbəb olan bu addım bir sıra suallar yaradıb. Bəziləri iddia edir ki, Sarkisyan daha əvvəlki kimi İrəvanın siyasətini sərt şəkildə tənqid edə bilmir. Bir qrup isə bu addımı Sarkisyanın sadəcə proseslərə qiymət verə bilməməsi ilə əlaqələndirir. Sentyabrın 2-sində Xankəndidə dırnaqçı artsaxı qorumaq naminə yeni hərəkatın qondarma rejimə ermənilərin aydın tələblərini təqdim edəcəyi miting keçirəcək. Bu barədə Qarabağdakı qondarma rejimin dırnaqçı deputatı Metaksi Akopyan müsahibəsində deyib. O, tələblərin bir sıra sosial və təhlükəsizlik məsələlərinə aid olduğunu bildirib. Onun sözlərinə görə, artsaxın müdafiəsi naminə hərəkatının koordinatorları onların tələblərini başa düşmək üçün şəhər və kəndlərdə vətəndaşlarla görüşlər keçirən qruplar yaradıblar. Təhlükəsizlikdən tutmuş sosial problemlərə qədər çoxlu tələblər var ki, onlar Qarabağda dəhşətli ölçülərə çatıb. Məsələn, mən bu marşruta dəhli statusu verən 9 noyabr 2020-ci il tarixli sənəd kimi üçtərəfli bəyanatla tanış olmağı xahiş etdim. Hayk Xanumyan deyir ki, yeni marşrut dəhliz məntiqinə uyğun olacaq, amma imtiyazlı sənəd tələb edəndə belə bir sənədin olmadığı ortaya çıxır. Yəni məlum olur ki, insanları yenidən tələyə salırlar. Vətəndaşların çoxu isə deyir ki, niyə Hayk Xanumyan gedib insanları evlərindən qovmalı və qorxutmalı? Onun dərhal istifasını tələb etməlidir. Bu tələb də təqdim olunacaq. Biz birinci gün tez yerinə yetirilə biləcək tələbləri seçməliyik. Ondan sonra qalanları təqdim edəcəyik, deyə Akopyan bildirib. O deyib ki, cəmiyyətin tələbləri birbaşa hökumətə təqdim olunacaq və eyni zamanda qərarlarla bağlı aydınlıq gətirilməsini tələb edəcəklər. Onların dediyi kimi olmayacaq. Hökumət başçısı aşağı düşüb xalqın yanında izahat verməlidir. Biz onlara vaxt verməyəcəyik. Xeyr, bu nöqtədə tədbirlər görülməli, izahat verilməlidir. Bu sadəcə olaraq miting deyil. Ondan sonra evə gedəcək. Sənədli formada aydın tələblər irəli sürəcək və konkret cavablar gözləyəcək. Artsaq hakimiyyəti tez-tez oxlarını Nikol Paşinyana və Rusiya sülhməramlılarına çevirir. Lakin Qarabağ xalqı prezident seçib, çıxsın desin, bacarmıram. Qərarımızı verək. Xalqın tələblərini təmin etməyə borclu olan bir prezident seçib və bacarmazsa bu başqa məsələdir. Qoy ayağa qalxsın desin ki, bacarmıram və hansı addımın atılmasına xalq artıq qərar verəcək, deyə Akopyan vurğuluyub.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 26-sında Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz olacaq. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 33-36 dərəcə, Bakıda gecə 20-22, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu, nisbi rütubət 55-65% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Şərq küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37 dərəcə, dağlarda gecə 9-14, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.